Martın 24-də Bakışəhər Səbail rayonu ərazisində Dənizkənarı Milli Parkda saat gülləsinin yanında özünü dənizə ataraq intihar edən şəxsin müəllim olması üzə çıxıb. Estakadadan özünü dənizə ataraq həyatına son qoyan Lənkəran rayon sakini 50 yaşlı Rəhimov Rasim Həsənoğlu coğrafiya müəllimi olub. O, xeyli vaxt Lənkəranda pedaqoji fəaliyyət göstərdikdən sonra paytaxta köçərək hazırlıq kursunda çalışırmış. İlkin ehtimala görə Rəhimov ailə daxili problemləri ilə əlaqədar həyatına son qoyub. Faktla bağlı araşdırma aparılır.